Hal-hazırda İmişli rayonundayıq. İmişli rayonun bir neçə il bundan əvvəl problemlərin qlobal şəkildə işıqlandıraraq və bir neçə dəfələrlə məhbus həyatı, hətta siyasi məhbus həyatı yaşayan Musa Rahimlə də görüşdük. İstəyərdik bugünkü durumu, İmişlinin bugünkü durumu barədə o bizə məlumat versin, çünki ondan onun üçün məlumat aldıq ki, görüşdük ki, o hər şeyi doğru deyəcək, yəni gizlətməyəcəyini düşündük. Musa Rahim, salam. Bugün nə baş verir? Ümüşlinin durumu barədə bizə bir məlumat verərdiniz. Bir belə deyək də, Azərbaycan rayonlarından, Güşəli rayonlarından biri. Bilirsiniz bəy, İmişli də digər rayonlar kimi belə deyək də, hökumətimizin bugün televiziyalarda bağırdığı, çığırdığı o iqtisadi sıçrayışları, ölkənin abadlaşma işləri, bütün rayonlarda olduğu kimi İmişliyə də belə deyək ki, Prezidentin Ehtiyat Fondundan dəfələrlə pul ayrılıb, amma siz yəqin ki, şəhəri gəzmişsiniz, görmüşsünüz. Əminliklə deyə bilərəm ki, bir neçə dəfə Ehtiyat Fondundan pul ayrılsa da, İmişlinin bir Heydər Parkı, bir Heydər Prospekti deyilən mərkəzi bir küçəsi, bir də ki, Zərifə Əliyeva adına küçədir ki, Məşəd Əzbəyov küçəmizi də çevirib edə bilər Zərifə Əliyeva. Və bu üç küçə, iki küçənin və bir parkın abadlaşması üçün dəfələrlə pul ayrılır. Yəqin ki, şəhərin digər yerləri, gəzdiniz, gördünüz küçələrin bərbad vəziyyəti. Və gecə işıqlanmasına da yəqin ki, diqqət yetirilir. Bəli, bugün işıqlanma üçün dövlət büdcəsindən ayrılan pul mənimsənilir. Hansı yolla? Bir, Heydər Əliyev Parkı işıqlanır. Amma kimlər tərəfindən mənimsənilir bu pul? Təbii ki, yerli hakimiyyətdir. Yəni, hansıdakı icra hakimiyyəti, icra başçısı? Əlbəttə ki, bəs hamısının başında dayanan onunla başqa. Kim ola bilər ki? Bu günləri belə deyək, İmişlinin abadlaşmasında mən deyərdim ki, ayrılan ehtiyat fonddan ümumiyyətlə pul xərcləməyəm. Rəhim bəy, insanların durumu nə vəziyyətdədir, sosial durumu yəni? Çox acınacaqlı vəziyyətdir. Belə deyək, bir il, il yarım, iki il, beş il, on il öncə əgər kasıb ailələr sosial yardımdan haradasa 6 ay çıxılmaq şərti ilə, ilin 6 ayının çıxılması şərti ilə sosial yardım alırdısa, indi bu məsələ çox çətinlər. İndi 500 və yaxud 300 kasıb ailə hökumətə müraciət edərsə sosial yardımla bağlı, onlara mənfi cavab verir. Yəni, bəzilərdə tapılır ki, bəs məndən 6 ayım istəyir, bəzilər tapılır məndən 7 ayım istəyir ki, onun orada qeydiyyatı alınması üçün onların nazirliyində güya elektron vasitə ilə göndərirlər. Amma görün pul necə nəzarətə götürülüb, vətəndaşdan nə qədər pul mənimsənilməsi artıq mərkəzi aparat bilir. Mərkəzi aparat bilir ki, sosial yardım bugün İmişlidə filan qədər insan alır və həmin o filan qədərin filan qədər ayı mənimdir. Amma 5 il bundan qabaq bu məsələ konkret İmişlinin özündə həll olunduğundan bəzən cəmaat, o dönəmdə cəmaat bir balaca o sosial yardımdan qidalana bilir. Rahim bəy, prezidentin belə deyək də, ən çox hər il pul ayırdığı rayonlardan da biri İmişildi. Bu ayrılan pulla hər hansı bir fabriklərmi, zavodlarmı insanların işləməsi üçün, yəni açılırmı belə bir
inkişaf işlər görülürmü bu ayrılan, prezidentin ayırdığı pullarla? Qətiyyən yox. Prezidentin əvvəla ayırdığı pulu mən axı bu gün rayonunda gedən o abadlaşma işlərində görə bilmirəm. Niyə görə bilmirəm? Bütün bunlar bu proseslər mənim gözümün qarşısında olub. Məsələn, belə deyək, Zərifə Əliyeva küçəsini veriblər hansısa bir 5 nəfər, 3 nəfər idarə müdürünün öhdəsinə. Bəli. Sən bu inşaat işlərin, bu təmir işlərin, burada abadlaşma işlərin sən aparacaqsın. Təbii ki, həmin idarə müdürləri atqaza gedə bilməzdi, etiraz edə bilməz, ona görə ki, bu günləri onlar da hamısı çirkabın içindədir. Dövlət büdcəsindən də oğurluq ediblər, millətin də cibinə giriblər, yəni etiraz edə bilməzlər, ona görə də 5 nəfər oranı işləyir, bir 5 biznesmen belə deyək, Heydər Parkını işlətdirirlər, bir 10 biznesmenə prospekti işlətdirirlər. Belə deyək də, həmin prospektin üzərində ticarət obyektləri ki var, onların sahiblərinə o metrajını ölçüb verirlər ki, bunu edəsin, etməsin, başqa yolun yox. Amma bizim işlər gələndə müşahidə elədik ki, bir neçə elə bir nələrsə tikiblər, obyektlər, böyük bir obyektlər, göydələn oxşamış şey, tikintiləri yarımçıq dayanıb çoxunu, demək olar ki, saxlayıblar. Bu haqda nə deyə bilərsiniz? Yəni, bir rayonunuzun ictimai fəal insan. Bilirsiniz... Bu obyektlər nə olub? Nə tikmək istəyiblər ki, fəaliyyətlər? Həmin obyektlər düzüb biri, o göydələnin biri Heydərə Əliyevadın mərkəzidir. Biri də Gəzlər mərkəzidir. Bəs nəyə tikisi yarımçıq dayanıb onları? Yox, onlar tam tikintisi onun aparılıb, amma onun yanında tikininin böyüyü, əzimin nəzərdə tutursa, o elə həmin o Heydər belə deyək ki, mərkəzin tikən də, elə o Gəzlər mərkəzini tikən də həmin o biznesmendir ki, adı Hacı Tofiq Qısayov. O həmin o iki mərkəzi tikəndən sonra onun böyrünün yan tərəfində, gör orada fikir verilirsə, onun yan tərəfində özü üçün Şadlıq sarayı tikdirirdi. Tofiq İsayev dediniz. Bəli, bəli. O Tofiq İsayev rayonda nə işlə məşğuldur? Yox, o rayonda heç bir işlə məşğuldur. Sadəcə iş adamı. Sadəcə iş adamıdır. Mesanat Holding deyilən bir holdingin rəhbəridir. Məncə vaxtı ilə Ramiz Mehdiyevin qardaşı Mais Mehdiyev həmin ilə holdingin vitse-prezidenti idi. İnternetdə mən o holdingdən maraqlananda orada vitse-prezident kimi təqdim olunan Mais Mehdiyev idi. Ram bəy, bir ara bu belə deyək də imişli insanların, vətəndaşların hüquqlarını çox siz müdafiə edirdiniz. O səbəbdən də sizinlə imişli rayon hüquq mühafizə orqanları düz gəlmirdi. Hətta bir dəfə evinizin üstünə də yadımızdadır, bir 10 il bundan əvvəl şuar vurmuşdunuz. Niyə elə? 2013-cü il həbsindən qabaq da elə həmin şuarı edirdiniz. Baxça, uşaqlara baxça tikilməsini tələb edirdiniz. Sonra üçüncü dəfə yenə azadlıqdan məhrum olundunuz, şəhərləndiniz bir neçə gün sonra indi ki, şükürlər olsun azadlıqdasınız. Bilmək istəyirdi, indi necə? Rayonun hüquq mühafizə orqanları yenə mi sizinlə qərəzçilik aparır, düşmənçilik? Yox, düzünü deyim ki, hələ həbsdən azad olduğum 5-ci aydır. Bir neçə dəfə görüşlərimiz olub, təbii ki olub, amma səmimi etiraf edeyim ki, yəni, o dərəcədə də baskılarla yox, yəni, istəyiblər isti münasibətlər qursunlar. Yəni, mən belə deyək də, mən rayonun fəallığımı biraz nəzarətə götürmək məqsədi yəqin ki, daşıyar. Başqa heç nə, o da təbii ki, 3 dəfə şərrənin fəbs olunan birinə məncə bu kimi təsirlərlə yəqin ki, heç nə nail olmamalıdır. 5 aydır dediniz, həbsdən azad olunmuşu. Bundan sonraki fəaliyyətiniz hansı istiqamətdə davam edəcəksiniz? Təbii ki, diktatur rejimlə, bugünkü hakimiyyətlə mübarizə. Yəni, düşünürsünüz insanların bu cür sosial
durumun ağır olmasında məhz hakimiyyət günahkardır. Əlbəttə ki, əlbəttə ki, neftlə zəngin bir ölkənin əgər vətəndaşı, özdə gənc vətəndaşı, 16, 17, 18 yaşında vətəndaşı, mən qazanıb həyatı yaşamış biriyəm. Təəssüflər olsun ki, yəqin ki, axırıncı işimizdə də bəy, bilirsiniz ki, hadisələr necə cəryan edib və həbsimin səbəbləri yəqin ki, sizdən yaxın heç kim bunu bilə bilməz. Dediyim ki, neftlə zəngin bir ölkənin əgər 18, 17, 16 yaşlı vətəndaşları mağazindən bax quruş, telefon konduru və yaxud müxtəlif növ içkilər oğurlayıb özünü yaşadırsa, özünü dolandırırsa və bir utanmadan da həmin o 16, 17, 18 yaşlı gəncləri həbs edib televiziyayla bütün dünyaya car çəkib göstərmək ki, biz mütəşəkkil cinayətkar dəstə yaxalamışıq. Bu mütəşəkkil cinayətkar dəstə nə, cinayəti nədən ibarətdir? Baxmış olur zamanda. Bugünkü ölkənin durumu bu. Və belə bir rejimlə, belə bir strukturla, belə bir hökumətlə barışmaq olarmı? Kim barışar? O insanlar barışar ki, onların ümumiyyətlə düşüncə qabiliyyəti yoxdur. Və yaxud onlar ümumiyyətlə görmək istəyir. Amma kim ki ətrafın hiss eləyir, kim ki insanlarla yaşamaq istəyir, o insanlar təbii ki, belə bir rejimi qəbul edə bilməz. Rəhim bəy, gələn ay böyük əf fərmanı və yaxud amnistiya verəcəyə gözlənilir. Deyirlər, yəni artıq bir ildən artıqdır ki, nə əf verilir, nə amnistiya. Yəni, hər dəfə buna siyasi məhbus ailələri ümid edirlər ki, yəqin ki, əf fərmanından hansısa məhbus çıxar, onlar da sevinər. Siz nə gözləyirsiniz bir hüquq müdafiəçi və keçmiş siyasi məhbus olaraq? Əf fərmanda kimlər azad oluna bilər və yaxud əf gözləntisinə belə deyək də, dəyərmi ya dəyməzmi? Sizi inandırım ki, düzü mən bilmirəm bu nədən deyil. Mən bu hakimiyyətin bu millətə qarşı hansısa bir xeyrxah bir addımın heç vaxt gözləməmiş. Verilən o əflərin də arxasında böyük pulların dayandığı mən bilirəm. Yəni, mən qazana dayadı yaşamışam. Və mənim gözümün önündə o proseslər gedib. Yəni, dustaqlar olub ki, onlar bilib ki, məsələn, bu əf fərmanı ilə gedəcəklər. Yəni, o, deyirsiniz ki, həbsdə olmuş kimi əvvəlcədən bilinib. Yəni... Təbii, təbii, təbii. Yəqin ki, bu, ona nə üçün bilirlər? Necə olur ki, bilirlər bunu? Bax, belə deyim də sizə. Yəqin ki, o, yəni deməli, o çıxır ki, əf fərmanında da pul rüşvəti rol oynayır. Əf fərmanın olacağı barədə reklam sadəcə verilmir. Ki, yəni bu, millət xəbərdar olsun ki, bu il filan vaxtı əf fərmanı veriləcək və otansa bizim bir bayramımız ərəfəsində əf fərmanı veriləcək ki, sizi inandırım ki, bəzən biz mətbuatdan tez eşidirdik onu, tez bilirdik içərdə ki, yəni əf fərmanı olacaq. Artıq dustağın valideynləri əlaqələndiricilər artıq bu barədə məlumatda olurdular və qiymətin hesabın, kitabın adam deyirdi ki, mən çıxıram, bəzən şübhə ilə yanaşırdım, bir də görürdük ki, həmin adam həmin dustaq. Yəni, deməliyiz odur ki, əf komissiyasında da rüşvət rol oynayır. Təbii. Və siyasi məhbusları necə əf ərizələri yazmaqlarına və əf olunmaqlarına necə baxırsınız? Bilirsiniz, mən sizə bir dənə söz deyim. Siyasi məhbusların yəni, belə bunu deyim. Nəyə sizə dedim, üzr istəyirəm. Siz özünüz bu yolu yaşamışsınız, yəni siyasi məhbusa yaratırsınız. Bəli, mən deyim sizə
2003-cü il. Bir dəfə istintaq altında oldum, şərti azadlığa buraxıldım. 2007-ci ildə Eymünsün şüar qaldırdığım üçün şəhərlənərək, polislər tərəfindən şəhərlənərək həbs olundum. Bəli, ölkənin, yəni, belə deyək, Avropanın böyük təşkilatları bizim dərhal azad olunması üçün bəyanatlar verirdilər. O günlər bizim yadımızdadır, yəni gözəl xatırlayıram. Bəli, həmin dönəmlərdə 15 siyasi, sonuncu siyahı qəbul olundu Avropa Şurası Parlament Asambleyasında. Xüsusi məruzə çəkəndir Kristofer Ştrasser tərəfindən. Həmin siyahda Qənimət bəy ilə Mirzə Saçlı bərabər mən 15 nəfərlik siyahı qəbul etdi. Bəli, siz əfv olunanda əfv fərzəsi yazmışdınız mı? Yox, mən əfv olunanda əfv fərzəsi yazmamışam. Mən sadəcə sizə onu deyim ki, elə həmin il Avropadan gələn qonaqlarla görüşdüm. Onlar 4 xəstə siyasi məhbusun azad olunacağı barədə prezidentə müraciət etməsini mənə məlumatlandırdılar, dedilər. Mən həbsdə olduğum müddətdə. Bəs yazanlara necə baxar, necə düşünür? Mən qınamaram. Təbii ki, qınamaram. Niyə qınamaram? Ona görə ki, bu gün Azərbaycan reallığı ilə yanaşsa, mən demirəm hansı, amma belə deyək də, özümü misal çəkirəm. Mən 2003-də həbs olundum, şərti mənə azad elədilər. 2007-də həbs olundum, 2009-un dekabrın 25-də mənə əhvləm, yarı sıraq 30-durub bıraxdı. 2013-də yenə həmin mübarizəmi mən davam elətdirdim. Belə deyək, la tutaq ki, mən əhv fərzəsi yazdım. Mən çıxıram, mən evimin üstünə yenə şuar qaldırıb ona etiraz edirəm. Elə həmin hökumətin özünə. Bu deməkdir ki, mən öz əqidəmdən dönürəm. Əgər mən o mübarizəmi davam elətdirirəmsə, indi sizə mən bir söz deyim də, bax belə deyək, bu günləri Məhməd İbrahimin, Gözəl xanımın həbsdə olması bu gün cəmiyyət üçün çox ağırdır. Niyə? Çünki hakimiyyətin haqsızlığına qarşı çıxış edən ən fəal insanlardan biridir onlar. Bu gün belə bir fəal insanların içərdə olması xalqa xeyir verər, yoxsa onların əhv fərzəsi yazsa da, yazmasa da əhvlə çıxması onlar içərdə xalqa nə xeyir verə bilər ki? Mən inanırım, əminəm, özüm kimi əminəm ki, onlar içərdə də təbliğatla məşğuldurlar. Çünki belə insanların mümkündür düşüncələrin dondurmaq. Bu insanlar içərdə də bu təbliğatla məşğuldur, çünki mən də o həyatı yaşamış. Mənim kupeyimdə, məsələn, Əbülfəz Elçibəyin şəkili olub. 4 il yarım kalendar 30-durublar məni. 4 il yarım... Sonuncu həbsizdə 4 il yarım. Bəli, bəli. Bax, bu həbsimi məni 4 il yarım 30-durublar. Mən 4 il yarımda həmin elə Elçibəyin şəkiliyim, rəhmətliyim, bəyimizin şəkilini qoymuşam. Olub kupeylər də Heydər Əliyevin şəkilini qoymuşam. Pis münasibətim də olmuyor. Yəqin ki, ona o inanıb ona. Amma mən də öz inandığım ideyam, daşıyıcısıyım. Mən də öz inandığımın şəkili qoymuşam. Məni də toxuna bilməyiblər. Yəni, mümkündür ki, o insanlar... Bax, mən bu cür yanaşıram. Mən istəyərdim ki, bugün siyasi məhbus həyatı yaşayan insanlarımızın hamısı azadlığı da olurdu. Məsələ, bax, bugünkü gün xalqın bu ağır vəziyyətində o kimi insanların qazamatda olması bizə xeyir vermir. Bizə ziyan vurur. Anladıq, bəy. Çox sağ olun, təşəkkür edirik.